düşmənim deyil. Söhbət belə getmir. O demək deyil. Sizin dostunuz olduğu kimi bizim də dostumuzdur. Amma bu oyundur. Mən bir nəfər çıxmalıdır. Çıxmalıdır da. Axır ki, heç... Çıxmalıdır, siz seçmisiniz. Mən müqavi seçməmişəm ki. Mən seçimimi eləmişəm. Çıxanda da o adamı seçəcəm. Mən fikrimi dəyişməyəcəm. Dəyişən sizsiz fikrinizi. Nəyə görə dəyişməlisiniz? Allah haqqı mən uşağıma zəng eləməmişəm. Qurban olum sizə. Oyunu siz oynayırsınız. Oğlunuz yox.